Bu dərsin qalan hissəsində kiçik hissələrdən çox sayda robot qurarkən yaranan digər problemlərə baxacağıq. Daha sonra isə sayma aləti kimi düşünə biləcəyimiz olduqca güclü bir düstur quracağıq. Başlanğıc üçün ilana bənzər robotlar təsəvvür edək və onlara robot ilanlar deyək. Onlar hər segmentin yalnız bir dəfə istifadə oluna biləcəyi hissələr ardıcıllığından qurulurlar. Məsələn, əgər mən 3 hissəli robot ilan qururamsa, hissələri bu formada yerləşdirə bilərəm. Yenə də bizə maraqlı gəlir. Mən bu robot ilanlardan nə qədər qura bilərəm? Nəzərə alın ki, hər bir ehtimalı hesablamalısınız. Növbəti dərsdə 1-dən 4-ə kimi uzunluğu olan robot ilanlardan mümkün olan bütün ehtimalları qurmalı olacaqsınız. Hər birinizə uğurlar. İzlədiyiniz üçün təşəkkürlər.